Deyirəm axı mən bu sözü deməmişəm. Mən nə demişəm? Demişəm əgər mənim şöhrət ordinim sizə elə maneçilik görədirsə. Müsahibədə demişsiniz bunu. Mənim bir bətxaqlarıma bir məsləhətim var. Yığılın, komitet qurun və dövlət başçısına protest yazın. Etiraz yazın da. Acın? Etiraz yazın yani. Etiraz yazın. Ki bu o şöhret orduna layıktır. Buna göre. Hiç buna göre de yok. Milletim razı değil bu adla. Verin benim de canım kurtarsın. İndi Allah saklamış ne düşünür, ne karar çıkardır, çıkardır. Eğer o çıkardan kararla o kararı çıxardı, size şöyle çıxardı mı? Yok, size ordin. Sına kurban olun. Ben ordin tertip edin ve siz ona layıksınız. Flora Hanım. Kim, yani iki, siz layık değilsiniz de kim layık ona onda? Yani ikinci kararla siz istediğiniz neticeni almasanız onda yığılın. Gelin düğün kafamı deyin ki sen buranın sakini Azerbaycanlı olsan da Bakı'da yaşamayacaksan, Azerbaycan'da yaşamayacaksan şölpə şölpə və bağışlasın millet mənimən elə bil öz evimdə danışıram. Yığarsan cəhənnəm ol çıx git. Məsəl üçün deyirsiniz, yəni çağırış eləmirsiniz təbii ki, yəni deyirsiniz belə bir... Məsləhətdir. Məsləhətdir, sadəcə məsləhətdir. La belə çağırış eləyirin, bunu eləyin, yaxşı, bunu eləyin. Bu, yəni siz də bu əziyyətdən qutarın, gecə gündüz şöhrət ordinin davasından, mənim də canım qutarın. Valla hərdən düşünürəm ki, ömründə mənə layiq olan bilən insanlar məni bu əziyyətə salmazdı. Siz çox ağır keçirirsiniz bu məsələni. Siz... O, bəli. Neynəsi, nədir? Yeni sabah yazır ki, nə dedim? Dedim ki, bu söhbətlə millətə siz müraciət edin. Və baxın, görün, xalq buna nə deyir, bu çəliyir. Və nə dedim? Dedim ki, xalq, bilirsiniz neyin ya? Sizin dilinizi deyirkəklə bir yerdə çıxardı. Belə demişsiniz sözü. Mən özümə görə demişəm. Bəli, bəli.